Ələ Həsənovu müdafiə edənlər Ələ Həsənovun əleyhinə danışırlar. Bu riyakarlıqdır, ikiyüzlülükdür, şərəfsizlikdir, ləyaqətsizlikdir. Ramiz Mehdiyevi müdafiəçiləri, Ramiz Mehdiyevi müdafiə edən insanlar bugün onun əleyhinə danışırlar. Bu şərəfsizlikdir, ləyaqətsizlikdir. Biz efirimizdə heç bir zaman Ramiz Mehdiyevin əleyhinə, nə lehinə, nə əleyhinə danışmamışıq. Danışmaq fikrimiz olmayıb. Çünki bizim üçün o yalnız Komünist Partiyasının, komünizm ideologiyasının təbliğatçısı kimi görmüşük. Rusiyanın maraqlarına, Rusiyanın Azərbaycanda dayaqlarının müdafiəçisi kimi görmüşük. Təbii ki, Müstəqil Dövlətlər Birliyinin çərçivəsində görmüşük. Və Azərbaycan nə zamansa Müstəqil Dövlətlər Birliyindən çıxarsa, o zaman Ramiz Mehdiyev də bəlkə də vəzifədən azad olunur. Çünki bugünə qədər Azərbaycan Müstəqil Dövlətlər Birliyindən xaric edilməyib. Çünki orada təmsil eləyən keçmiş SSR-nin tərkibində olmuş türk dilli xalqlar var. Onlar Azərbaycan maraqlarını müdafiə elədiyinə görə, onlar Azərbaycanın mövqeyini müdafiə elədiyinə görə ona izin verməzlər. Müstəqil Dövlətlər Birliyinin tərkibində olan türk dilli ölkələr Dağlıq Qarabağ məsələsində Azərbaycanın yanında oldular. Türk dilli ölkələrin Türk Şurasında həmin ölkələr orada da təmsil olunurlar. Söhbət Özbəkistandan gedir, söhbət Qırğızistandan gedir, söhbət Qazaxıstandan gedir, söhbət Türkmənistandan gedir. Hətta Rusiyada, Rusiyanın tərkibində olan türk dilli federasiyalar olsun, Başqırdistan, Tataristan, bunlar da Azərbaycanın Dağlıq Qarabağ məsələsində Azərbaycanın yanında olduğunu dedilər. Əgər İlham Əliyevlə görüşürlərsə, bu onu göstərir ki, artıq Azərbaycanı bu ölkələr müdafiə edirlər. Lakin Belarusun prezidenti Azərbaycana dəvət aldı, Azərbaycana təşrif buyurdu, gəldi Azərbaycan əleyhinə danışdı. Və bir daha sübut elədi ki, Belarus Azərbaycanın yanında deyil. Dağlıq Qarabağ məsələsində Rusiyanın yanında olduğunu dedi. Və Jirinovski cənab prezidentin dəvəti ilə gəlmişdi və öz, belə deyək də, humanistliyini, öz tolerantlığını göstərdi. Jirinovski efirə çıxdı və Rusiya Dövlət Dumasının qarşısında Azərbaycan xalqını təhqir elədi və Azərbaycanın güya iddiasına görə Rusiya tərəfindən təyin olunduğunu, yəni prezident hakimiyyətinin, yəni 91-ci ildən formalaşmış prezident hakimiyyətinin, yəni Ayaz Mütəllibov hakimiyyətinin 91-ci ilin sentyabr ayından formalaşmış prezident hakimiyyətinin birbaşa Rusiyaya bağlı olduğunu, Rusiya tərəfindən formalaşdığını iddia elədi. Bu, kökündən ziddir, kökündən yanlış fikirdir, elmi cəhətdən yanlışdır və konstitusiyaya uyğun olmayan yanaşmadır. Birincisi, 91-ci ilin 18 oktyabrında Azərbaycan müstəqilliyini elan eləmiş ölkədir. Bu, birinci səbəb. İkincisi, Belaveş sazişinə əsasən artıq SSR mövcud deyil, Sovet Rusiyasının, Sovet Sosial Respublikasının tərkibindən 1923-cü ildə yaradılan SSR-in tərkibindən çıxmış bir ölkədir. Heç bir halda Rusiyanın tərkibində deyil. Rusiyanın hansı bir quberniyası, hansı bir federasiyası deyil. Bu kökündən yanlışdır. Sovet İttifaqının tərkibində olan bir ölkə deyil. Bu bir. Bu ikinci səbəb. Üçüncü səbəb. 1992-ci ilə qədər Azərbaycana rəhbərlik etmiş şəxslər məhz Sovet İttifaqının tərkibində olan ölkələr tərəfindən təyin olunurdu, onların dəstəyi ilə seçilirdi və 15 müttəfiq respublikasının rəyi hesabına formalaşırdı. Dördüncü səbəb, Azərbaycan xalqı 92-ci ildən, iyun ayın 7-sindən prezidentini seçmək hüququna, səlahiyyətinə sahib ölkədir. Heç kəs bu iddianı qaldıra bilməz. Bunun heç bir hüquq əsası yoxdur. İlham Əliyev 2002-ci ildə Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə
ve Nazirlər Kabinetinin rəyi ilə baş nazir təyin olunub ve parlament bunun buna təbii ki etimad göstərib. Ve 2008-ci ildə 2018-ci ildə keçirilən demokratik seçkilərdə qələbə qazanıb. Bütün dünya tanıyıb onu. Bütün dünya ATƏT, MDB və digər beynəlxalq təşkilatlar onun qələbəsini tanıyıb. Və 5-ci səbəb. Amerikanın prezidenti Biden müxalifətə dəstək verərək İlham Əliyevi devirmək istəyir. Jirinovskinin dilindən deyilən bir şeydir. Birincisi, sən kimsən ki, Jirinovski, hər hansı bir şəkildə Azərbaycanın daxili işinə qarışırsan. Biz 91-ci ildən müstəqilliyimizi əldə eləmiş ölkəyik. Siz də eyni cümlədən müstəqilliyinizi əldə eləmiş ölkəsiniz. Siz federasiya olsanız belə, faktiki olaraq müstəqil bir ölkəsiniz. Avtoritar ölkəsiniz, totalitar bir ölkəsiniz. Demokratik ölkə deyilsiniz, diktaturalı ölkəsiniz. 92-ci ildən demokratiyaya qovuşmuş bir ölkəyi iddia edirsiniz ki, biz sizi legitim, xalqın iradəsi ilə seçilmiş prezidenti qiyamla, çevrilişlə devirəcəyik. Birincisi, 92-ci ilin iyun ayın, may ayın 15-də Ayaz Mütəllibovu devirdiniz. 93-cü ilin 4 iyununda Elçi bəyi devirdiniz. Lakin Azərbaycan xüsusi xidmət orqanlarında müasir Azərbaycan xüsusi xidmət orqanlarının banisi olan Heydər Əliyev öz kəşfiyyatçılıq və xüsusi xidmət orqanlarının təcrübəsindən istifadə edərək Rusiya və İran kəşfiyyatının planlarını, yəni burada yaratmış olduğu separatçı qrupları darmadağın edərək Azərbaycanda yaratmış olduğu vətəndaş müharibəsinin qarşısını aldı və 94-cü ildə 95-ci ildə həmin o qruplaşmalarla bağlı cinayət işi açdı. Və 95-ci ilin mart hadisələri, 94-cü il oktyabr hadisələrini Rusiya, şəxsən siz Yunovski, sizin o dövrkü Yeltsin hakimiyyətiniz təşkil eləmişdi, lakin bu prosesləri xalqın dəstəyini alaraq Heydər Əliyev qarşısına aldı. Həddinizi bilin. Və İlham Əliyev Rusiyanın oliqarxiyasının dəstəyini alan Rüstəm İbrahimbəyovun namizədliyini NSK tərəfindən qeydə almadı. Və 2013-cü ildə Rusiyanın yaratmış olduğu Milli Şuranın, yəni ona Milli Sovet də deyə bilərik, Rüstəm İbrahimbəyov vasitəsilə hakimiyyəti çevriliş etmək planını iflasa uğratdırdı. 2004-cü ildə Ukraynada Narıncı İnqilabı keçirmək istəyən həmin o Rusiyanın 5-ci kolonu, söhbət təbii ki o dövrdə Əli Həsanov və Ramiz Mehdiyev vasitəsilə Əli Kərimlinin əli ilə inqilab etmək istəyirdi. Lakin bu prosesdə hüquq-mühafizə orqanları çox uğurla qarşısını aldı. 2013-cü ildə də, 2003-cü ildə də ixtişaş yolu ilə hakimiyyəti devirmək cəhdləri iflasa uğradı. Hüquq-mühafizə orqanları bu proseslərin qarşısını aldı. Rusiya burada nə edə bilər axı? Birincisi, Azərbaycan ərazisində Rus qoşunları 93-cü ilin mayın 25-də çıxarılıb. Qəbələ RLS çıxarılıb. Burada heç bir çevrilişdən söhbət gedə bilməz. Ramiz Mehdiyev, Rusiya meyilli Ramiz Mehdiyev, Əli Həsanov prezident aparatından çıxarılıb. Eldar Həsanovla bağlı cinayət işi açılıb. İcra başçıları həbs olunub. Rüşvətxor icra başçıları həbs olunub. Nə edə bilər Rusiya burada? Dağlıq Qarabağın 16%-ni azad edib. Nə edə bilər burada? Tərtərdə, Gəncədə, Bərdədə edilən ballistik hücumun qarşılığında Abşeronda, Naxçıvanda Rus raketlərini vurmuşuq. Rusiyanı məcbur eləmişik ki, 10 noyabr müqaviləsi imzalasın. Əks tərdirdə Xankəndini də Xocalını da Ağdərəni də alacaq. Cənab prezidentin çıxışında, Şuşanın azad olunduğu gündə açıq ifadə elədi ki, bizi bu yoldan heç kəs döndərə bilməz.
Bu diplomatik qələbədir. 10 noyabr müqaviləsinə görə Türkiyə Sülhməramlı Qüvvələri Ağdamda yerləşib və bugün Laçın rayonunda əgər hərbi parad keçirilir, daha doğrusu təlimlər keçirilirsə, artıq Laçın dəhlizi Azərbaycanla Türkiyənin birlikdə alınacaq ərazi olacaq. Azərbaycan Türkiyə birləşib Rusiya erməni birləşmələrinə Laçın istiqamətindən, Xankəndi istiqamətindən, Xocalı istiqamətindən, Ağdərə istiqamətindən hərəkətə keçmiş olacaq. Buna hazırlıq gedir. Və bu müəyyən dərəcədə taktikaların, strategiyaların necə baş verəcəyi hələ ki hərbi sirdir. Necə baş verəcəyi, hansı gündə baş verəcəyi bu hərbi sirdir. Dövlət sirdir. Bunlar hələ açıqlana bilməz. Nə Müdafiə Nazirliyi tərəfindən, nə də digər qurumlar tərəfindən. Amma fakt burasındadır ki, buna hazırlıq gedir. Bəxtiyar Hacıyev bundan narahatdır. Bəxtiyar Hacıyev Zəngəzurun, Göyçənin, İrəvanın Azərbaycana qaytarılmasından narahatdır. 10 noyabr müqaviləsində işğal olunmuş ərazilər deyilmir. Sadəcə işğalda olan torpaqların Rusiya sülhməramlı qüvvələri tərəfindən nəzarətə götürüldüyü deyilir. Və müqavilə rus dilində imzalanıb. Müqavilənin rus dilində imzalanması göstərir ki, bu müqaviləni, bu məğlubiyyət kapitulyasiyasını Rusiya imzalayıb. Prezidentimiz dəfələrlə çıxışlarında deyir ki, bu məğlubiyyət kapitulyasiyası və müharibədən söhbət gedə bilməz. Faktiki olaraq, müharibəni təşkil eləmək istəyən tərəf Azərbaycan deyil, müharibəyə təşviq eləyən tərəf Rusiyadır. Rusiya Azərbaycana müharibəyi təşviq eləyir və Kərbəcərdə bilirsiniz ki, iki jurnalistimiz Minaya düşərək şəhid oldular və